Mənə verilən bu həyat hədiyyəsi üçün şükürlər olsun. Həyatda var olduğum hər ana şükürlər olsun. Mənə mükəmməl xidmət edən bədənim üçün şükürlər olsun. Hüzurla aldığım hər nəfəs üçün şükürlər olsun. Qəlbimi minnətdarlıqla dolduran gözəl şeylər üçün şükürlər olsun. Bu günə oyanmağıma şans verildiyi üçün şükürlər olsun. Həyatın mənə bəxş etdiyi bütün gözəlliklərə şükürlər olsun. Hər yeni günün gətirdiyi fürsətlərə şükürlər olsun. Keçmişimin mənə öyrətdiyi bütün dərslərə şükürlər olsun. Gələcəyimin gətirəcəyi parlaq günlərə şükürlər olsun. Ruhumun daxili işığına və gücünə şükürlər olsun. Təbiətin hər bir möcüzəsinə və rənginə görə şükürlər olsun. Sağlam bədənimə və işləyən hər bir hüceyrəmə görə şükürlər olsun. Görməyimi təmin edən gözlərimə görə şükürlər olsun. Dünyanın səsini eşidən qulaqlarıma görə şükürlər olsun. Məni hər yerə aparan ayaqlarıma görə şükürlər olsun. Hər işimi görən əllərimə görə şükürlər olsun. Bədənimin özünü yenilənmə qabiliyyətinə görə şükürlər olsun. Zehni aydınlığıma və dərrakəmə görə şükürlər olsun. Ürəyimin hər döyüntüsünə görə şükürlər olsun. Gümrah və enerjili olduğuma görə şükürlər olsun. Hər keçən gün daha da sağlamlaşdığım üçün şükürlər olsun. Həyatımdakı maddi və mənəvi bolluğa görə şükürlər olsun. Süfrəmdəki ruziyə və bərəkətə görə şükürlər olsun. Evimin huzuruna və isti ocağıma görə şükürlər olsun. İşimin gətirdiyi qazanclara görə şükürlər olsun. Mənə gələn gözlənilməz ruzi və nemətə görə şükürlər olsun. Cibimin və pul qabımın bərəkətinə görə şükürlər olsun. İstəklərimin asanlıqla gerçəkləşməsinə görə şükürlər olsun. Ehtiyaclarımın hər zaman vaxtında qarşılanmasına görə şükürlər olsun. Bolluq enerjisi ilə hər an əhatə olunduğuma görə şükürlər olsun. Paylaşdıqca artan nemətlərimə görə şükürlər olsun. Sevmək və sevilmək bacarığıma görə şükürlər olsun. Həyatımdakı dəyərli və səmimi insanlara görə şükürlər olsun. Ailəmin varlığına və dəstəyinə görə şükürlər olsun. Dostlarımın sadiqliyinə görə şükürlər olsun. Qurduğum hər bir sağlam münasibətə görə şükürlər olsun. İnsanlarla olan xoş ünsiyyətimə görə şükürlər olsun. Bağışlamağı və azad olmağı bacardığım üçün şükürlər olsun. Həyat yolumda mənə dəstək olan hər kəsə görə şükürlər olsun. Qəlbimin sevgi ilə dolu olmasına görə şükürlər olsun. Anlaşılmağın və paylaşmağın gözəlliyinə görə şükürlər olsun. Ruhumun sakitliyinə və hüzuruna görə şükürlər olsun. Özümü olduğum kimi qəbul etdiyim üçün şükürlər olsun. Hər gün daha da müdrikləşdiyim üçün şükürlər olsun. İçimdəki sonsuz səbrə və inama görə şükürlər olsun. Qarşılaşdığım çətinliklərin məni böyütməsinə görə şükürlər olsun. Şükür enerjisi ilə yaşamağı seçdiyim üçün şükürlər olsun. Dualarımın eşidildiyinə və qəbul olunduğuna görə şükürlər olsun. Kainatın mükəmməl nizamında yer aldığım üçün şükürlər olsun. Özümü sevməyi öyrəndiyim üçün şükürlər olsun. Həyatın hər anında möcüzələri gördüyüm üçün şükürlər olsun. Daxili müdrikliyimə və qərarlarıma görə şükürlər olsun. Məni böyüdən hər bir təcrübəyə görə şükürlər olsun. Hər gün yenilənən enerjimə görə şükürlər olsun. Özümə xas və bənzərsiz olduğum üçün şükürlər olsun. Ruhumun sakitliyinə və tarazlığına görə şükürlər olsun. Həyatın axınına olan inamıma görə şükürlər olsun. Mənə yol göstərən intuisiyama görə şükürlər olsun. Keçmişin yüklərindən azad olduğum üçün şükürlər olsun. Zehnimdəki parlaq ideyalara görə şükürlər olsun. Sevgi dolu bir qəlbə sahib olduğum üçün şükürlər olsun. Yolumun hər zaman xeyrə açılmasına görə şükürlər olsun. Hüceyrələrimə dolan həyat enerjisinə görə şükürlər olsun. Yaradıcılıq gücümə və istedadıma görə şükürlər olsun. Kainatla olan harmoniyama və əlaqəmə görə şükürlər olsun. Ruhumun bu dünyadakı yolçuluğuna görə şükürlər olsun. Hər şeyin vaxtında baş verdiyinə görə şükürlər olsun. İçimdəki şəfqət və bağışlama gücünə görə şükürlər olsun. Hər addımda qorunduğuma və bələdçiliyimə görə şükürlər olsun. Sadəliyin gətirdiyi daxili hüzura görə şükürlər olsun. Hər anımda gizlənən möcüzələrə görə şükürlər olsun.